Azərbaycan ordusunun 44 günə zəfərlə bitirdiyi vətən müharibəsində şəhidlik zirvəsinə ucalan hərbiçilərdən biri də 1992-ci il təvəllüdlü Emin Zahiroğlu Nəzərovdur. Uşaqlıqdan vətənpərvəri ruhunda böyüyən Emin Nəzərov ordu sıralarında müddətdən artıq hərbi qulluqçu kimi fəaliyyət göstərir və 4 il qürurla daşıdığı hərbi formanın haqqını verərək vuruşur. Nəzərov Emin çox mərd, cəsur, igid biri idi. O hərbi xidmətdə olarkən də, əskərlikdə olarkən də çox yaxşı iştirak eləmişdi. Onu komandir işə çağıraraq burada işləməyə dəvət eləmişdi ki, yəni burada işləyə bilərsin. Tovuz İnsani Hərbi hissəsinə qayıdaraq kəşfiyyat taborunda işlədi. 2 il 8 ay işləyəndən sonra Daşkəsənə göndərdilər. O hətta Tovuz döyüşlərində də iştirak eləmişdi. Ancaq bizə çox vaxt döyüşdə olduğunu bildirmirdi. Sonradan bildirdi ki, bəs Tovuz döyüşündəyəm, ona görə sizlə əlaqə saxlaya bilmirəm. Hətta orada Polad Həşimovun da ölümünün şahidi olmuşdu, şəhid olmaq anını. O çox, o zaman ən çox ermənilərə qarşı nifrəti oyandı. Həmişə 20 yanvar Xocalı faciələrinə də baxanda ermənilərə qarşı nifrət hissi oyanırdı ki, kəş müharibə ola, gedən o körpə balaların, anaların, ataların qisasını alın. Elə də oldu. Biz ailəni ziyarət edəndə şəhid Emin Nəzərovun şəhadətinin birinci ili qeyd olunurdu. Qəhrəmanın ruhuna ehtiram, xatirəsinə hörmət əlaməti olaraq övladının təhsil aldığı Alakol kənd tam orta məktəbində də şəhid il dönümündə anılıb. Uşam Nəzərov Eminlə bir dost kimi, bir qardaş kimi olmuşam. 44 günlük müharibədən sonra Emin xidmət elədiyi insani hərbisədə olmuşam 2 ay. Yəni Emini tanıdığım üçün, dost, qardaş bildiyim üçün onun iş yoldaşlarından axtardım, döyüş yoldaşlarından axtardım. Yəni tapdım, Akstafadan, Qazaxdan, Gəncədən iş yoldaşları var idi. Onlardan soruşdum, Emini soruşdum. Yəni onlar mənə dedi ki, Emin döyüşüb, axıra qədər döyüşüb. Biz qayıtdıq, onlar qayıtmadı, o qayıtmadı. Yəni, Eminin sənəti lazım oldu. O sənəti istəməyə getdim komandirlərindən. Yəni orada da dedim Nəzərov Eminin belə dostuyam, qardaşıyam. Yəni sənətini istədim ki, yəni ailəsinə çatdırmaq üçün. Orada da mənə yəni komandirlər dedi ki, halal olsun. Emin axıra qədər döyüşüb, o yaxşı döyüşüb. Belə bir dostu, belə bir qardaşı itirdiyim üçün mənim üçün də ağırdı. Ancaq o ölümsüz oldu. Şəhidlər ölməzdi. Müharibədə olan vaxtı, kəşfiyyat zatları müharibə dövründə. Bu hadisədən sonra uşaqlardan, iş yoldaşlarından belə maraqlarını soruşurlardı. Yanıma söhbətə gəlib çatırdı. Onun adını orada yoldaşlarının söylədiyinə görə onun adını Emin deyəndə o orada yoldaşları Emin demirdi. Deyirlər de onun adı Emin yox, orada burada ona at oynadan deyirlər. Yəni orada yəqin o göstərdiyi şücaətə görə, göstərdiyi hərəkətinə, qəhrəmanlıqlarına görə onu yoldaşları, yəni qorxmaz, mərd, igid bir döyüşçü kimi tanıyırlardı. Qardaşımın kürəkənli olduğuna görə, qardaşım qızının həyat yoldaşı olduğuna görə onun bu qəhrəmanlığını mən fəxr edirəm. Onun harada adı gələndə az da olsa, mən də biraz belə ürəklənirəm, ürəyim dağa dönür ki, bizim də bir belə döyüşçümüz olub, bizim də bir belə qəhrəmanımız olub. Onun kimi oğullarla, bütün şəhidlərlə biz fəxr edirik. Onlar ölməz də. Onlar ömür boyu, həyatı boyu olan adları Azərbaycan xalqının ürəyində yaşayacaq. 29 sentyabr Kəlbəcər rayonu uğrunda gedən döyüşlərdə döyüş yoldaşını xilas edərkən şəhid olan qəhrəmanın nəşi 70 gün sonra tapılır. 9 noyabrda isə Salyan rayonunun şəhidlər xiyabanında dəfn olunur. Əlaqə saxlamadı, ancaq çox narahat idim, nigaran idim. Ancaq çox təəssüf ki, Emin Kəlbəcər Murovdağ istiqamətində qızıl yatağına yüksələrək orada şəhid olmuşdu. Hətta o şəhid olarkən onun döyüş yoldaşları bizə gələrdi. Hətta uşaqlardan danışardı ki, sizin atanız necə bir mərd, qəhrəman, igid olub. Siz də atanızın adına layiq igid qəhrəman, igid bala olun.
O 5 hərbiçi yoldaşını xilas edərək öz canını fəda edib. Bir hərbiçisi onun danışardı ki, Nəzarov Emin var idi bizim taborda çox feyal, çox qorumaz, çox mərd idi. O bizi sanki xilas elədi, biz 5 nəfər idik. Dedik gəl geri qaydaq, ancaq o qayıtmadı ki, siz gedin. Mən siz burada xilas edəcəm, yəni sizdən, sizi yəni əhatə edib, siz gedə bilərsiniz. Düzdür, acı çəksəm də, mən fəxr edirəm ki, elə bir qəhrəmanım var, elə bir qəhrəman həyat yoldaşım var, balalarımın atası var. Və hər zaman fəxr edəcəm, hər zaman balalarımı ataların adına layiq, sana layiq böyüdəcəm. İnşallah da ataları gələcəkdə balalarına olan arzularını görərək daha da ruhu şad olar. Şəhid Emin Nəzərov ölümündən sonra Kəlbəcərin azad olunmasına görə cəsur döyüşçü və vətən uğrunda medalları ilə təltif olunub. Ayşə Rızayeva, Seymur Əlizadə, Rüfət Vaqifoğlu, Tovuz. Azərbaycan Silahlı Qüvvələrinin mayoru, vətən müharibəsi iştirakçısı Sərxan Muxtarov 26 iyun 1988-ci ildə Göygöl rayonunun Sarıqamış kəndində anadan olub. 2005-ci ildə Gəncə şəhəri 36 nömrəli tam orta məktəbi bitirən yeniyetmə 2005-2009-cu illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil alır. 2009-cu ildə motatıcı ixtisası üzrə Ali Hərbi təhsilini başa vurduqdan sonra leytenant ilkin hərbi zabit rütbəsi alır. Vətən müharibəsi dövründə mayor olan Sərxan Muxtarov Müdafiə Nazirliyinin müxtəlif hərbi hissələrinin tərkibində Ağcabədi, Ağdam, Qazax, Qubadlı və Sərhəd qoşunlarında hərbi xidmətdə olur, qəhrəmancasına döyüşür. Mənə ən çox dəstək olan Azər Su Səhmdar Cəmiyyəti və Gəncə Su Kanal Törmə Səhmdar Cəmiyyətinin müdiriyyəti. Çox razıyam, Allah razı olsun ki, onlar bareliyyətin təşkilatını və açılışını təşkil elədilər, mənə çox dəstək oldular. Mən onun üçün onlara çox minnətdarım. Bir də ki, oğlum haqqında onu deyə bilərəm ki, oğlum vətən uğrunda, torpaq uğrunda, bayraq uğrunda şəhid oldu. Düzdür, valideyn üçün oğul itirmək çətindir. Ancaq ki, fəxr edirəm ki, mənim oğlum vətən uğrunda şəhid oldu. Müharibə bitdikdən sonra Qubadlı rayonunda xidmətini davam etdirən tabor komandiri Sərxan Muxtarov 12 yanvar 2021-ci ildə vəzifə başında olarkən miniyə düşərək şəhid olur. Bugün onun xatirəsi böyük ehtiramla yad edilir. Xatirəsini əbədləşdirmək məqsədi ilə atasının çalışdığı Gəncə Su Kanal Törəmə Səhmdar Cəmiyyətinin təşəbbüsü ilə Sərxan Muxtarovun yaşadığı evə barelyefi vurulub. Açılış mərasimində toplaşan dövlət rəsmiləri, ictimaiyyət nümayəndələri, bir sözlə şəhidi tanıyan hər kəs onun hünərindən, vətən sevgisindən, rəşadətindən söhbət açıblar, qəhrəman zabitin keçdiyi döyüş yoluna nəzər salınıb, daha sonra şəhidin atası tərəfindən barelyefin üzərində körtük götürülüb, mərasimə toplaşanlar şəhidin xatirəsinə hörmət nümayiş etdiriblər, barelyef önünə gül dəstələri düzülüb. Şəhid Muxtarov Sərxanın xatirəsinin əbədləşdirməsi istiqamətində üstün açılış mərasimi keçirildi, hamılıqla tədbirdə iştirak etdik. Biz Gəncə Su Kanal Törəmə Səhmdar Cəmiyyəti olaraq Gəncə şəhəri ərazisində 45 şəhid bulağını su təchizatı ilə sayğacsız olaraq, ödənişsiz olaraq təmin etmişik. Bu istiqamətdə işlərimiz davam olunur. Uca Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə isə can sağlığı arzu edirəm. Şəhid Sərxan Muxtarov ailəli idi. Bir övladı vətənə yadigar qalıb. Vali Hanaroğlu, Seymur Əlizadə, Gəncə. Bütün dəyərlərdən yüksəkdə dayanan Qarabağ sevgisi neçə-neçə vətən fədaisini bu yolda ən yüksək məqama ucatdı. O zirvəyə yetənlərdən biri də Azərbaycan ordusunun şəhid mayoru Asəf Maşiyevdir. O, 1982-ci il noyabr ayının 26-sında Samux rayonunun Füzuli kəndində anadan olub. Hələ 1-ci Qarabağ müharibəsi dövründən hərbiçi olmağı arzulayan Asəf hərb sahəsinə yönəlir və vətən müharibəsi başlayanda böyük şücaət göstərir. Asəflə ən çətin günlərimiz, ən çətin vaxtlarımız elə Asəf məktəb bitirib biz evlənəndən sonra başlayıb.
biz onunla beraber asab işlediği hərbi hissələrdə o vətənin ön cəbhədə əziyyətini çəkib, mən onunla beraber arxa cəbhədə ən çətin, ən necə deyim, bir de ən çətin yerlərdə biz onunla xidmət edib yaşamışıq, evlatlarım da mən də. Amma inanın ki, yenə desəydilər ki, bu çətinlik olacaq, yenə 2020-nin sentyabrın 29-u Asəf şəhid düşəcək. Mən yenə Asəflə evlənərdim, yenə o çətinlikləri onunla bərabər çəkərdim. Mən bilirəm ki, Asəf bizim yanımızda cismən yoxdur, o yenə bizləndir. Ən xoş günümüzdə bizləndir, ən yaxşı günümüzdə bizləndir. Müharibə başlayanda hisslər əslində bir tərəfli sevinc idi, çünki torpaqlar geri alınacağı 100% bilinirdi ki, igid oğulları hamı görürdü. Bunun içində də mənim atam var idi. Atamın dəstəsi bax, mən bunu deyirəm. Atamın dəstəsi 11 kişilik, daha çox idi, amma əslində onun müharibəyə geri dəstəsi 11 kişilik idi. 11 kişilik dəstə kəşfiyyatın, belə deyim, çox yaxşı igid oğlu idi cidden. Onların şəklinə baxanda da onların aslan şir olduğu görsənir. Məktəbdə müəllimələr hamısı məni görən kimi, belə deyim, əvvəlkindən daha da gözlərində ucaydım, yüksək bir məqam var idi. Bunun, belə deyim, olmasında da vəsilə atam idi, əlbəttə. Məni atamı itirdim, amma mən sadəcə onu cism olaraq itirdim. O hələ də yanımızdadır. Son telefon danışığı 28 sentyabrda ailəsi ilə olan Asəf Maşiyev övladlarını həyat yoldaşına tapşırır, təhsillərini davam etdirmələrini tövsiyə edir və son olaraq mənimlə fəxr edəcəksiniz deyir. O vəsiyyətini edilmiş, amma mən onu başa düşmədim. Mən indi dərk edirəm ki, o bizə nə edilmiş. Uşaqlara yaxşı bax dedi, özünə yaxşı bax. Çalış uşaqlar, qalın geyinsin, yemək yesin vaxtı-vaxtında, dərslərini oxusun. Onların dedi, hər üçünün də istəyirəm gələcəyə yaxşı olsun, təhsili yaxşı olsun. Başa düşmədim. Telefonu keçirdən deyil, bir onu eşitdim ki, deyil, mənimlə fəxri eləyəcəksiniz siz hər zaman. Dedim, biz onsuz da səninlə fəxri eləyirik. Atamla axırıncı dəfə danışanda demişdi ki, yaxşı oxuyun, yaxşı dərsə gedin, eləyin, idmana da gedin. Mən elə hamısına riyət edirəm, atamla fəxr edirəm, qürur duyuram. Asəf Maşiyev 2-ci Qarabağ müharibəsi başlayanda mayor rütbəsi ilə kəşfiyyat bölüyünə komandirliyə edir. Sonuncu dəfə Murovdağ istiqamətində gedən döyüşlərdə itkin düşüb. 72 gün sonra isə nəşi tapılaraq ailəsinə təhvil verilib. Doğulub boya başa çatdığı Samux rayonunda dəfn olunub. Və yetməmişdən qabaq tapşırmışdı ki, mən şəhid gələcəm, o bayraq ki, göylərdən heç vaxt demir. Amma o bayrağa bükülüb gələcəm, o bayraq mənimlə bərabər inəcək torpağa. Həmin gün mənim balalarımın başında mənim papağım olsun. Özüm kimi deyib baxsınlar, başınız heç vaxt aşağı olmasın. Çünki mən sizin başınızı aşağı inəyəcək yox. Qarabağ azad eləyəcəm, vətənin bütövlüyü uğrunda canımı tapşıracam o torpağa. O uşaqlar başlarını dik tutar. Həmin gün mənim papağımla mənim son mənzilə yola salar, amma heç asınız ağlamazsınız, heç biriniz. İndi mənim balaca oğlum qoymur ki, kimsə ağlasın. Çünki Asəf biz o bir ildə şəhidliyin elə gözəl, elə uca zirvə olduğunu danışıb ki, o evladları da, mən də, biz Asəfin harada olduğunu bilirik. Asəfin elədiyi əməllər, xeyirxahlığı, insanlığı, mükəmməlliyi, qayğı keş atas olmağı, yaxşı evlad olmağı, yaxşı həyat yoldaşı, dost olmağı. Onun başqa cür ölümlə gedə bilməzdi, ancaq şəhidliyinlə gedə bilərdi bu dünyadan. Mən fəxr edirəm ki, mən Asəfin yoldaşı olmuşam. Mən fəxr edirəm ki, mənim evladlarım Asəfin balaları, Asəfin qanınlandı, canınlandı. Mən fəxr edirəm ki, məhz Asəf bizim qəhrəmanımız idi, indi bütün Azərbaycanın, bütün xalqın qəhrəmanıdır.
Mayor Asif Maşiyev xidməti dövründə Azərbaycan Silahlı Qüvvələrinin 10, 90, 95 ve 100 illik yubiley medalları, qüsursuz xidmətə görə 2-ci ve 3-cü dərəcəli medallar, ölümündən sonra isə igidliyə görə ve vətən uğrunda medalları ilə təltif olunub. Dövlət tərəfindən layiq görüldüyü bu medallar da xalqına, millətinə, sədaqətə köklənən bir sevgi rəmzidir. Ayşə Rızayeva, Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Gəncə. Anası ilə eyni gündə doğulan 23 il ad günlərini bircə qeyd edən ailənin yeganə övladı olan Rəşad Ələkbərov. Anasının bütün israrlarına baxmayaraq, könüllü olaraq müharibəyə gedən və şəhid olan vətən oğlu. Şən növbə ilə gedib gəlirdim. Həmişə evdə tək olub, yəni sərbəst uşaq da olub. Öz-özünü idarə edib. Baxdıqdan sonra elə 44 salı məktəbə gedib. Şən özü tək gedib gəlib. Yəni öz-özünü həmişə idarə edən uşaq olub da. Həmişə evdə tək olub deyilən sərbəst olub. Gedəndə qonşuya, balaca vaxtı gedəndə qonşuya tapşırıb gedirdim ki, nəzarət eləsin. Sakit uşaq olub, mehriban, səmimi, heç vaxt yalan danışmıyıb. Rəşad ailənin tək övladı olmasına baxmayaraq, ön cəbhəyə getməkdən heç cür çəkinməyib, özü bunu israr edib. O 2020-ci ilin yayında baş verən Tovuz hadisələrindən sonra Gəncə şəhəri Kəpəz rayon hərbi komissarlığına gedərək qeydiyyatdan keçib. Vətən müharibəsi başlayan kimi yenidən hərbi komissarlığa müharibədə iştirak etmək üçün müraciət edib. 2016-nın aprelində mən özüm getdim hərbi. Komissarlığa şey, Rəşadı əsgərliyə niyə aparmısınız? O da sual verdi, maaşı niyə getmir? Mən də sual verdim ki, elə mən də soruşuram ki, niyə aparmısınız? Yəni ki, mən özüm istəyirdim ki, geçsin bir görsün ki, əsgərlik nədir? Yəni evdə tək olduğuna görə istəyirdim, bəlkə boşa düşdüm. 2016-cı ilin iyulun 26-sında gedib hərbi xidmətdən. Ağca bədd olub, sonra Beyləqanda Füzulidə olubdur, Füzulinin Alxanın kəndində. Rəşad Füzulidə, Hadrutda, Xocavənddə, Daşaltı, Şuşa və Xankəndi istiqamətində döyüşlərdə qəhrəmanlıqla döyüşüb, şəhərlərimizin və bir sıra kəndlərimizin işğaldan azad edilməsində fədakarlıqlar göstərib. Oktyabrın əvvəllərindən şəhid olana qədər bir aydan çox döyüşlərdə düşmənin məğlub edilməsinə töhfələr verib. Rəşad Şuşa döyüşlərində də yaxından iştirak edib, Şuşanı azad edib ordumuz Laçın istiqamətində irəliləyərkən baş verən döyüşlərdə qəhrəmancasına şəhid olub. 2018-də hərbi xidmətini başa vurub gəlib. Yanvarın 4-də 2014-dən də operator işləyibdi toylarda. Şənli evlərində toya gedib. 2020-ci ildə Tovuz hadisələrindən sonra könüllü yazıldı. Yazılandan sonra da gəldi, dedi ki, mən də könüllü yazılmışam. Amma mən belə istəmirdim keçdim müharibə, həm ona görə, həm evin tək uşaq olduğuna görə, həm özüm müharibə gördüyümə görə. Ələkbərov Rəşad İlqaroğlu vətən uğrunda cəsur döyüşçü və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Vali Anaroğlu, Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Gəncə. Məmmədov Aras Telmanoğlu 1980-ci ildə Şəmkir rayonunda anadan olub. 2001-ci ildə həqiqi hərbi xidmətə yollanan Aras Məmmədov 2003-cü ildən müddətdən artıq hərbi qulluqçu kimi fəaliyyət göstərib. Baş çavuş olan hərbiçimiz 27 sentyabrda Ermənistan Silahlı Qüvvələrinin başlattığı döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə əks-hücum əməliyyatında iştirak edib. O, xidmət etdiyi hərbi hissənin tərkibində Murovdağ istiqamətində gedən döyüşlərdə aktivlik göstərib. Yəni, onsuz bir yoxluq iş bilinmədi, necə keçdi gəldi bilmədik. Yəni, elə bir adam idi ki, onun ölümünə hələ də inanmırdı. Yəni, biz maraqlandıq ki, döyüş yoldaşları da danışırdı ki, yəni, elə bir qəhrəmancasını orada vuruşublar. Yəni, canlarla, başlarla vuruşub, biz də elə atayla fəxr edirik ki, elə bir qəhrəman atamız var. Bugünkü gündə də onun haqqında hələ də danışırlar. Mən öz atamdan fəxr duyuram, özümə də fəxr biləm. Araz mənim xidmət yoldaşım olub, birlikdə çalışmışıq,
Sonra yollarımız ayrıldı, o başka, o getdi ön cəbhədə döyüşdü. Vətənpərvər insan idi, o vətəni sevdiyinə görə getdi ön cəbhəyə. Ürəkli oğlan idi, cəsarətli oğlan idi, ailəsini də sevirdi, vətənini də sevirdi. Elə şəhidliyə də layiq oldu. O elə həmişə deyirdi ki, mən tarix yazacaq, tarix yazacaq. Elə tarix də oldu, tarixə düşdü, şəhid oldu. Biz onunla fəxr edirik. Fəxr edirəm ki, mən elə bir oğlanlarla çin-çinə xidmət aparmışam. Biz ailəni ziyarət edəndə şəhadətinin bir ili məzar başında anılırdı. Övladları, ailəsi, döyüş yoldaşları və bütün yaxınları Araz Məmmədovun xatirəsini yad etmək üçün toplaşmışdı. Vəzifə borcunu şərəflə yerinə yetirən başçavuş torpaqlarımızın azadlığı uğrunda canı, qanı bahasına mübarizə aparıb. O, qarşıya qoyulan tapşırıqları döyüş əməliyyatları zamanı yerinə yetirməsində fəallıq göstərib. Araz mənim döyüş yoldaşım olub. Araz'ın haqqında çox şeylər danışmaq olar. Araz döyüşə gedəndə də bizim yəni kadrlarımız var ki, yəni döyüşə gedəndə də çox ruh yüksəkliyi ilə gedirdi. Həqiqətən də o dediyi sözün üstündə durdu. Günü bu günləri o tarixə düşdü. Bütün Allah şəhidlərimizə rəhmət eləsin. Bütün şəhidlərimiz, yəni hamısı təzə tarix yazdılar. Araz yoldaşlığa yoldaş idi, dosta dost, qardaşa qardaş kimi idi. Çox vətənpərvər oğlan idi. Allah ailəsinə səbr versin. Ruhu şad olsun. Bütün şəhidlərin qarşısında baş əyirəm. Şəhid anaların, şəhid atanaların qarşılarında baş əyirik. 4 il universitetdə bir yerdə oxumuşuq. Allah rəhmət eləsin. Araz çox dəyərli, gözəl, həm dost idi, həm yaxşı tələbə yoldaş idi. Allah qəngən rəhmət eləsin. Çox şey danışmaq olar Arazdan. Arazın vətənpərvərliyi, Arazın hətta xidmətini başa vurub təqaüdə çıxmasına baxmayaraq müharibə başlayanda dərhal yenidən müharibəyə qayıtması yəni hamı üçün qürur yerimizdir. Araz bizim qürur yerimizdir. Allah Araza rəhmət eləsin. Allah cəm Azərbaycanımızın, türk dünyasının şəhidlərinə rəhmət eləsin. Araz Məmmədov 28 sentyabr Murov dağı istiqamətində gedən döyüşlərdə qəlpə yarası alaraq şəhidlik zirvəsinə yüksəlib. Nəşi isə 70 gün sonra tapılaraq 11 dekabrda Gəncənin Şəhidlər Xiyabanında dəfn olunub. Şəhidimiz hərbi xidmətdə olduğu dövrdə üsursuz xidmətə görə 2-ci və 3-cü dərəcəli Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 90 və 95 illiyi yubileyi medalları, ölümündən sonra isə Kəlbəcərin azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub. Ayşə Rızayeva, Ceyhun Elbrusoğlu, Gəncə. Təqi Əskərov 2001-ci il aprelin 9-unda Gəncə şəhərində anadan olub və 6 nömrəli tam orta məktəbdə təhsil alıb. Məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanan qəhrəmanımız Vətən müharibəsinin iştirakçılarından olub. Uşaqlıq çox mehriban, istiqanlı, çox dəcəl uşaq idi, çox dəcəl idi. Bir yerdə saxlamaq olmurdu, dəcəlliyi çox idi, kür uşaq idi, amma çox mehriban istiqanlı uşaq idi. Söz eşidən uşaq idi. Məktəbdə düzdür, oxumağı elə zəhv idi, ancaq nadicliyə elirdi. Nə bilim, belə, amma vətənpərvər uşaq idi, uşaqlığından elə hiss olunurdu ki, vətənpərvər idi. Bayraq görəndə az qardın ağara, bayrağı qucaqlayırdı. Vallahi elə uşağı məhdəl qalırdım, eləcə nə bayraq zad görəndə istəyirdi ki, eləcə nə bilim, bağrına bassın. Yəni belə həmişə deyirdi ki, deyirdi, mən yekəlində əsgər olacam, əsgər olacam. Belə deyirdi bayrağı həmişə qucaqlayanda, mən yekəlində əsgər olacam. Vətən müharibəsi zamanı Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı və Xocavənd rayonlarının işğaldan azad olunması uğrunda gedən döyüşlərdə topçu kimi fəaliyyət göstərib. O da döyüş yoldaşları kimi silaha sarılaraq, düşmənin gözünə dik baxaraq irəli atılıb. Təqi Əskərov noyabrın 8-də
Şuşa döyüşləri zamanı şəhid olub və Gəncə şəhərinin Şəhidlər Xiyabanında dəfn edilib. Oktyabrın 1-də biz onu gözləyirdik ki, gələcək. O da elə alındı ki, dedilər ki, gözləyirik. Bəli, gözləyirik indi. Görək, büyüncə, bax, inşallah bıraxacaqlar, gələcək. İnanmazdıq, inanmırdım belə bir şey ola. Danışırdıq, tez-tez zəng gəlirdi. Tez-tez zəng edir. Həmişə də bizdən ötəri narahat olurdu. Siz nə varsınız? Özünüzə fikir verin. Deyirdim, ay bala, biz yaxşıyıq. Sən özünə qoru, özünə fikir ver. Bir səqasında da yanına getmişdik. Çox sevinmişdi bizi görüb. Elə bilirdi ki, indi gələ bilmərik. İndi uzaq yoluydu, gidə bilmərik. Amma bizi gördü, çox sevinmişdi. Axırıncı dəfə danışığımız... Zəng elədi, mən narahat idim. Mən öz-özümdə eləcənə ağlayırdım. Özümü gələ bilmirdim ki, nə olub ma, heç nə hiss elə bilmirdim ki, nədir bu, nə baş verir. Zəng eləmişdi, yenə zəng eləmişdi, həmam ümit yenə ağlayırdım. Dedi, nə olubdu, dedim, heç nə qıdınam. Yaxşıyam, sən nə qarşısan, neyiniysən, dedi, bizdə yaxşıdır. Amma sənin səsini görürəm, deyə yaxşı gəlmir, nə olubsa. Yəni, ancaq mənə təsəlli verirdi, ancaq mənə rahat sakitləşdirirdi ki, narahat olma, gələcəm. Az qalıbdır, gəlməyəm, az qalıb, narahat olma. Mən də dedim, bilmirəm qadınam, nəsə özünə fikir ver, həmişə özünü qoru. Özünü qoru ki, biz burada səni gözləyirik, bacın, qardaşın, hamısı gözləyirlər səni ki, elə sevinirdilər, həmişə həvəslənirdilər ki, gələcək, bir gün gələcək, amma hava vaxt gəlir. Nə oldu bən, niyə gəlmədi? Belə suallar çox olurdu uşaqların. Elə zənginindən 10 gün sonra, 10 gün sonra elə xəbəri gəldi. İzin ver, gözünün yaşını silin, bir daha ağlama şəhid anası. Töhmə yanığına gözdaşlarını, qəlbini dağlama şəhid anası. Şəhidlər məzmundur, nurdur, ziynətdir, susmayan vicdandır, çıxan qeyrətdir, ağı şəhidlərin yeri zənnətdir. Ona yas saxlama, şəhid anası. Şəhidlər məzarı pirdir, ocaqdır, vətən torpağı yanan çıraqdır. Şəhidlər ölməyib, diridir, sağdır. Ağlama, ağlama, şəhid anası. Bu gün şəhadətə yüksəlmişəm mən, təki bölünməsin, qoy ana vətən. Ruhum sizinlədir, köçübdür bədən, qoymadım düşməni, girsin yurduma. Fəxr elə oğlunla, ağlama ana. Şəhidlik ən uca zirvədir, inan, bunu təsdiq edin müqəddəs Quran. Mənim o əlçatmaz zirvədə duran, cənnəti bəxş edin Rəbbin quluna. Fəxr elə oğlunla, ağlama ana. Vətəni canımdan üstün bilmişəm, xalqım tərəfindən mən sevilmişəm. Türkən bir ölmüşəm, mindirilmişəm, qəhrəman deyirlər sənin oğluna. Fəxr elə oğlunla, ağlama ana. Təqi Əsgərov Prezident İlham Əliyevin sərəncamlarına əsasən, ölümündən sonra vətən uğrunda Xocavəndin, Füzulinin və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Qanları ilə tarix yazan bütün igidlər Azərbaycan var olduqca daim qəlblərdə yaşayacaq. Nərgiz Əhməd qızı, Ramil İmranoğlu, Samux. Fərəzullayev Elşad İsaoğlu 3 yanvar 1984-cü ildə Gəncə şəhərində doğulub. Hərbi xidməti dövründə nümunəvi xidməti ilə fərqlənən Elşad bu sahədəki bacarıqlarına güvənərək müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi xidmətini davam etdirib. Ölkədə qismən səfərbərlik elan edildiyindən könüllü olaraq cəbhəyə yollanıb. Döyüşlərin ən qızğın vaxtında belə anasına hər şeyin qaydasını olduğunu deyirmiş. Axırıncı dəfə gedəndə, elə bir gedəndə orada yolda mesaj göndərmişdi ki, gəlinimə mamamla babamın manatı, onlara yaxşı baxarsın. Ayın 6-sı gündə danışdıq, 6-sından sonra danışa bilmədik. Dedi ki, ay mama,
qazlarımı da ayıq, çay dəmləmişim. El deyirəm, çörəzad dedi, hər şey yemişik, çay da dəmləmişik, içirik. Yerimiz də rahatdır. İndi döyüşə çıxırıq. Döyüşə çıxanda da nə rahat olmaq ilə, nə rahat olmayın, cavab verərik hər halda döyüşdən qaydanda. Elə o deyişən onunla da axırıncı kəlməmiz sona çatdı. Bir də ayın 8-ci günü, qələbə günü xəbər gəldi. Bilmədim ki, ölübdür, amma şəhid olmuşdu ayın 8-ci günü. Ayın 15-ci günü də mən bir həftə dözdüm. Bir həftədən sonra dedim ki, İlşaddan heç cavab çıxmadı bu nə haqqı hesabda. Deyəndə uşağa dedim ki, git çasta məlumat verginən ki, uşaq gör hardadır. Ona kim oradan zəng gəldi ki, Faracılıyev İlşadın atasına verin telefonu. Mənim nömrəm onlarda var idi. Atası danışanda gördüm, çöktü yerə. Dedim, nə? Dedi, şəhid olub İlşad. Ondan sonra qardaşı getdi, Füzulidən götürdü, gətirdi. Elşadın atası qürurludur. Özü veteran olan şəhid atası oğlunun şücaətini, könüllü olaraq ön cəbhəyə getməsinin səbəbindən danışır. Elşadın 5 övladı olsa da vətəni ailəsindən üstün sayıb. Oğlum öz hoşunu gedib. Vayınqamatdan da tələb edib zorundan ki, aparsınlar 5 uşaq atası vətən yolunda. O mənə belə bir sual verdi. Dedi, sən Sovet hakimiyyətində qulluq eləyəndə getdin Afqanları qorudun. Amma mən indi gedib öz vətənimi qoruyacam. Da sözün qabağına söz çıxarda bilmədim. Dedim, get oğul, Allah da üstünüzlə getsin. Gedin. Sən qoruma, mən qorumayım, kim qorusun? Vətəni qorumaq lazımdır. Oğlumla qürür duyuram. Nə tər bir öz vətənin torpağının qorduğuna görə, vətən yolunda şəhid olduğuna görə fəxr edirəm. Nəinki qürür duyuram, dəcək fəxr edirəm ki, mənim oğlum vətən yolunda gedir. Elşadın uşaqlığından mərd olduğunu bildirən yaxınları onun vətənpərvərliyi ilə hər zaman seçildiyini deyiblər. Qəhrəman şəhidimizin ən böyük arzusu torpaqlarımızı bütöv görmək olub. Mən qardaşımdan fəxr edirəm. Qardaşım mənim çox gözəl insan olubdur. Mən qardaş belə deyirəm ki, mən onların gəlinləriyəm, onların qapılarına düşəndən. Onlar balaca olublar, iki qardaş. Yəni, Elşadda, Rəşadda, ikisi də. Biri şəhid olub, biri də avariya düşüb, rəhmətə gedib. Bizim əziyyətimiz əlimizdə qoxur, amma mən Elşadla həmişə fəxr edirəm. Elşad şəhid adını ucalıb, bizim hamımızın başını ucu eləyibdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Mən Elşad barədə çox şey deyərəm. Yəni, Elşadın uşaqlığı, hamısı mənim əlimin altından keçib, hamısı mənim gözümün qabağında keçib. Mən onu qardaş deyirəm. Qayını heç vaxt deməmişim. Nə də öləndə qədər ma bacı deyibdir, heç vaxt gəlin deməyibdir. Ona görə də mən öz qardaşımla fəxr edirəm. Həmişə başı uca, başı dikdə gəzəcək. Elşad uşaqlığından çox qoçaq uşaq olubdur. Çox mərd oğlan olubdur. Məktəbdə də mərd oğlan olub, yaxşı oxuyubdur. Elşad həm qohum canı olub, həm qonşu canı olub, həm ailə canı olub. Elşad yaxşı oğlandır. Elşada Allah rəhmət eləsin. Bu dəqiqə biz Elşaddan ötəri bir ildir. Nə yuxumuz, nə yadımızdan çıxmır. Qanı ilə tarix yazan Elşad Fərəzullayevin yaxınlarının tək təsəllisi onun uzaldığı zirvədir. Çünki o zirvəni igidlər ölümsüzlükləri ilə fəth edirlər. Çox gözəl ailə sahibi idi. Ailəsinin qədrini bilən, vətənpərvər, vətənini sevən bir insan idi, igid idi. Elşad elə bir insan idi ki, yəni vətəni uğrunda canından belə keçən bir insan idi və keçsi də öz torpağı, öz torpağını, öz vətənini yəni qorumaq üzrə çox igid, cəsur, qəhrəman bir evlad idi. O vətəndən ötəri yəni ailəsini qoydu, öz vətənini üstün tutdu, vətənini qorumağa getdi və ondan ötəri də şəhid oldu. Mən qardaşımla qürur duyuram ki, o vətən uğruna canını torpağa tapşırdı. O 5 uşaq olmana baxmayaraq yenə özü öz vətən uğruna getdi. Onunla mən qürur duyuram. Nə bir şey olsa gəlib mənə dərdiniz bölüşürdü, sizinlə bölüşürdü, nəsə lazım olduğunda ancaq mənim yanıma gəlirdi. Çünki onunla mənə bir yerdə böyümüşdü. Dəsən deyim, onun ev alımı ayrı olmana baxma, yenə bir yerdə idi bütün günü. Tamamilə yanımızda idi.
Elşad Fərəzullayev 8 noyabrda şəhidlik zirvəsini ucalıb, 17 noyabr 2020-ci ildə Gəncə Şəhidlər Xiyabanında dəfn edilib. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Vali Hanaroğlu, Elgün Hüseyoğlu, Gəncə.